Sizinlə gördüyünüz bu üçbucaq sualın izahını paylaşmaq istəyirəm. Deməli, bizdən SK tərəfi soruşulur. Bilirik ki, düzbucaqlı üçbucaqda bura 30 dərəcədir. 30 dərəcəli bucaq qarşısındakı katetin hipotenuzun yarısı olduğunu bilirik. Amma bizə hipotenuzu da bilmirik, kateti də bilmirik. Ona görə belə düşünürük. Böyük ABC üçbucağına baxırıq. Bu da düzbucaqlı bir üçbucaqdır. Həmin düzbucaqlı üçbucağın bir bucağı, bir iti bucağı 30 dərəcədirsə, digəri 60 dərəcədir. Və bu kiçik AKB düzbucaqlı üçbucağına baxsaq, bilirik ki, burada düzbucaqdır. 60 dərəcəli bucaq qarşısında duran katet digər katetin kök altında 3 mislidir. Yəni, bura 7 kök altında 3'dür. İndi 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısıdır və bura 30'dursa, baxın, bu BKS düzbucaqlı üçbucağında bura 60'dır. Bizə 60 dərəcəli bucaq qarşısında duran həmin bu katet lazımdır. Bu isə digər katetin, yəni 7 kök altında 3'ün kök altında 3 mislidir. Yəni 7 kök altında 3 vurulsun kök altında 3. Bu isə birlikdə edəcək 3, 7 vur 3, cavab 21. Bilirik ki, 60 dərəcəli bucaq qarşısında duran katet digər katetin kök altında 3 mislinə bərabərdir. Cavabımız olacaq 21.